Artıq 2 ildir ki, Azərbaycan Milli Konservatoriyasında Milli Musiqi Alətləri Festivalı keçirilir. Bu dəfəki festival görkəmli tarzən, əməkdar artist Əhsən Dadaşovun 100 illik yubileyinə həsr olundu. Tar alətinin zəngin musiqi texnikası və ritimləri ilə başlayan festival kamança həftəsinin həzin səsi ilə yekunlaşdı. Dörd həftə davam edən festivalın hər bir həftəsi bir musiqi alətinə, tara, nəfəs alətlərinə, qanun və kamançaya həsr edildi. Milli musiqi alətlərinin təbliği və inkişafı məqsədi ilə keçirilən festival gənc musiqiçilərə istedadlarını daha geniş auditoriyada nümayiş etdirməyə imkan yaratdı. Festivalda ifaçılar tar alətinin bədii imkanları, nəfəs alətlərinin zənginliyi, qanunun şərq musiqisindəki əhəmiyyəti və kamançanın mülayim səsi ilə tamaşaçıları musiqi dünyasına səyahətə apardılar. Milli Konservatoriyanın səhnəsində səsləndirilən bu alətlər qədim köklərə bağlılığın ən dəyərli təcəssümü oldu. Bu bir daha bizim milli musiqi alətlərinin inkişafını bir daha nümayiş etdirdi. Biz artıq görürük ki, bizim milli alətlər dünyada mövcud olan bütün janrlarda özünün çox baş rolunu apara bilir və bizim barağımızdadır ki, Azərbaycan milli alətlərini dünya Azərbaycan milli alətləri kimi tanısın, Azərbaycanı tanısın, onun musiqisini tanısın. Festival çərçivəsində ifaçılar bir-birindən maraqlı və zəngin repertuarla dinləyicilərə xoş ovqat bəxş etdilər. Xalq çalğı alətlərinin müşayiəti ilə həm dünya, həm də milli musiqi nümunələri eşidildi. Bizim instrumental muğam kafedrası demək olar ki, yaxın şərqdə, Orta Asiyada gəzdiyim yerlərdə görmüşəm, bu unikal bir kafedradır. Bunun çox böyük bir xeyri oldu. Yəni, bugün gördüyünüz bu ifaçılar hamısı o instrumental muğam kafedrasının yəni fəaliyyətinin nəticəsidir. Festivalda yerli ifaçılarla yanaşı Təbrizdən, qardaş ölkə Türkiyədən olan musiqiçilər də iştirak etdilər. Bağlanış mərasimində 4 həftə ərzində ifaları ilə seçilən 20 iştirakçı bir daha səhnəyə çıxdı. Festivalın əsr bayrama çevrildiyi konsertdə müəllimlərlə tələbələr eyni səhnəni bölüşərək birlik nümayiş etdirdilər. Tamaşaçıların böyük marağına səbəb olan festivalın sonunda iştirakçılara sertifikatlar təqdim olundu. Xanım Paşazadə, Nicat Qasımov, Xavər Zahirova, Sevgəlizadə, Mədəniyyət Xəbərləri.